Ben Ramil Bayramlı'ya sual vermek istiyorum. Özünüzü faşistliğe koymayın. Kişisiniz. Abi halkın düşmanları. Abi utanın, yere girin siz. Sizde kişilik var. Kanalımıza Bərdə rayon sakini 2-ci qrup 50 Zahid Mikaylov müraciət edərək deyir ki, Bərdə rayon xəstəxanasında bərbad vəziyyət yaranıb. Belə ki, uşaq xəstəxanasının böyüklərlə bir olan xəstəxanaya köçürüldüyünü, poliklinikanın isə baxımsız vəziyyətdə olduğunu deyir. Daha ətraflı video materialda. Salam, dəyərli dostlar. Mən ümumiyyətlə, mütəmadi olaraq gördüyüm haqsızlıqlarla bağlı tez-tez internet səhifələrinə çıxıram. Mən bugün üzümü tutub Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinə təbibə müraciət etmək istəyirəm. Sizin o Azərbaycan xalqı ilə düşmənçiliyiniz yoxdur. Mən dəfələrlə Bərdə səhiyyəsi haqqında çıxışlar etmişəm. Və etdiyim çıxışlarda göstərmişəm ki, Bərdə səhiyyəsini Ulu Öndərimiz Heydər Əliyev qurub. Mən Ramil Bayramlıya sual vermək istəyirəm. Özünüzü faşistliyə qoymayın. Kişisiniz. Hani Heydər Əliyevin qurduğu titirdiyi uşaq balinsası, uşaq həstəxanası. Heç sizin abriniz, hayanız, sizin qismətiniz var. Gedin Bərdənin səhiyyəsinə baxın da. Görün, hardadır o uşaqlar, o körpələr hardadır. Həmin körpələri gətirib salıblar hamısını. Böyük xəstəxanalar, böyük xəstələrlə bir yerə. O rusların söz olmasın, eliflər oranın mannikaşa. Böyük, girirsən xəstəxanaya, bilmirsən uşaq xəstəxanasıdır, bilmirsən böyük xəstəxanasıdır, uşaq böyüyə qarışıb, böyük də uşağa qarışıb. Sizin bu xalqdan düşmənçiliyiniz var. Niyə fikir vermirsiniz dəfələrlə? Sizə mən mütəmadi olaraq mən sizə deyirəm ki, heç olmasa Heydər Əliyevin adına hörmət qoyun, Heydər Əliyevin körəyi sizin burnunuzdan gəlsin. Sizin hamınıza çörəyə o kişi verib. Niyə onun qurduqlarını dağıdırsınız? Dədənizin, babanızın bir adamla salam beləküm olanda onu milyonçu milyarder edirsiniz. Bu Heydər Əliyevin qurduğu səhiyyə niyə dağıtmısan? Ay Ramin Bayramlı, ay Səhiyyə Nazirliyi, bu xalqın düşmənləri. Utanın, yerə girin siz. Sizdə kişilik var. Gəlin gedin Bərdənin poliklinikasına baxın. Bunu dədən tikdirməyib, ey Ramin Bayramlı. Bunu ulu öndərimiz Heydər Əliyev tikdirib. Nəyə görə Heydər Əliyevin tikdirdiyi səhiyyəni xarabı qoyursunuz? Gəlin Bərdənin poliklinikasına baxın da. Görün Bərdənin poliklinikasına gündədir. Nəyə gündədir? Canınız çıxır onu təmir eləyib xalqa verməyə. Bu xalqın hamısına siz zülüm eləyirsiniz. Siz ermənindən çox Azərbaycan xalqına siz zülüm eləyirsiniz. Mən günləri bir neçədənə şey işitdim. Cəmaat əksəriyyəti gedir, anketini tapa bilmir. Anketi ayıb olmasın, tualetlərdə istifadə edirlər sizin səhiyyəniçiləri. Bir də o balinsaların, xəstəxanaların qabanda perəşk satanları verirlər. 10 illərlə orada qalmış kağızları küf verirlər orada perəşk satanlara. Ayıb deyil, mutanın yerə girir.